Salam dostlar, bugün Balakən rayonunda gördüyünüz bu ərazilərdə təzə polis şöbəsinin qarşısında 2 mərtəbəli gözəl bir obyektimiz satışa çıxarılmışdır. Obyektin ümumi sahəsi 150 kvadrat metrdir, yəni 3 sot sahəsi vardır. İndi isə keçək siz obyektimizlə tanış olun. Buyurub baxa bilərsiniz, Balakən şəhərinin mərkəzində yerləşir, yəni təcili olaraq satılır. Dostlar, indi isə daxil oluruq obyektin birinci mərtəbəsinə. Yəni, obyektin sağ tərəfində samuzel, həm hamam vardır, həm ayaq yolu yerləşir. İndi isə daxil oluruq obyektin birinci mərtəbəsinə. Kafe üçün nəzərdə tutulmuşdur, dostlar. Əlavə olaraq, kuxnası vardır. Daxil oluruq obyektin ikinci mərtəbəsinə. Buyurub, baxa bilərsiniz. Səliqəli təmir olunmuşdur. Ümumi sahəsi, yəni ikinci mərtəbənin 75 kvadrat metrdir. Obyektə əlavə olaraq torpaq sahəsi vardır. Daxil oluruq torpaq sahəsində, yəni kafenin əhatəsinə düşür. Ümumilikdə kafe üçün nəzərdə tutulmuşdur. Ümumi sahəsi 3 sot olan ərazidə yerləşir. Buyurub baxa bilərsiniz, həyətində yəni hər bir şəraiti qurulmuşdur. İşıq, su, işıq sistemi 3 fazadır dostlar. Qaz xətləri çəkilmişdir. Yəni, obyektin heç bir problemi, sənəd barəsində heç bir problemi yoxdur. Balakən rayonunun tam mərkəzində yerləşir. Qiymət 135 min manat nəzərdə tutulmuşdur. Buyurub baxa bilərsiniz, yəni həyətdə əlavə olaraq təndirxana vardır. Gözəl bir besetkalar qurulmuşdur dostlar. Yəni, kafe, restoran üçün besetkalar qurulmuşdur. Buyurub baxa bilərsiniz, 2 təmirli bir kabineti vardır dostlar. Yəni, hər bir şəraiti qurulmuşdur. Buyurub baxa bilərsiniz. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın dostlar. Obyektimiz təcili olaraq satılır. Balakən rayonunun mərkəzində, yəni 12 mərtəbəli binanın tam qarşısında yerləşir. Gördüyünüz polis şöbəsidir. Polis şöbəsinin tam qarşısında yerləşir dostlar. İlkin olaraq qiymət 135 min manat nəzərdə tutulmuşdur. Kubçalı, tam tamirli obyekt 135 min manata nəzərdə tutulmuşdur. Qaz, su, işıq, bütün xətləri çəkilmişdir. Yəni, bir çox üstünlükləri vardır dostlar. İndi sizə qeyd edəcəm. Yəni, üstünlüklərini saymaqla bitməz obyektimizdə. Saymaqla bitməzdir.